نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا وسيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد. İbn-i Qayyim Rahimahullah, yani bugün mövzumuz dərd və dəva kitabını oxumağa davam etdirdik. Və müəllif Rahimahullah günahların zərərlərindən danışır. Yəni günahların, yəni insan üçün nə kimi zərərləri vardır? Yəni bir çox zərərlərini, yəni qeyd edib onları götürmüşük. Və həmçinin buyurur ki, yəni günahların zərərlərindən biri də odur ki, tu'mil qalbə. Qəlbi kör edir. Yəni günahlar, yəni insanın qəlb gözünü, qəlbin görməsini zəiflədir. Və buna görə, yəni görə bilmədiyi üçün artıq hidayəti aradan qalxır. Və eyni zamanda da sonra onu da yerinə yetirə bilmir. Və bunun müəyyən qədər, yəni izahını götürdük. Və insanların bu məsələdə həm bəsirət baxımından, sonra haqqı bilib yerinə yetirmək baxımından insanların qismlərini gətirdi. Qeyd elədi ki, onlar içərisində yəni ən üstünü, yəni haqqı bilib, yəni olduğu kimi görüb onu yerinə yetirənlərdir. Yəni haqqı üstün tutanlar və onu önə keçirənlərdir. Və sonra davam edərək buyurur ki, "Və leysə fi həulə mən yasluhu lil imamati fi'd-din." Mövdi'a laha sival qismil avval. 4 qism gətirir və bunlardan da imamlığa, yəni nümunəvi olmağa layiq olan yalnız birinci qismdir. O birlərin heç biri deyildir. Çünki Allah Teala buyurur ki: "Və cəalna minhum əimmeten yehduna bi əmrinə lamma sabaru və kanu bi ayatina yuqinun." Biz onları bizim əmrimizlə doğru yolu göstərən imamlar etdik. Yəni imam sözünün mənası nümunə götürülən bir kimsə. Nə vaxt? Ləmmə sabar. O vaxt ki, onlar səbr etdilər. Və kənu bi ayətinə yuqinun və ayətlərimizə yəqinliklə iman gətirdilər, inanırdılar. Və Şeyx Abdurrazaq buyurur ki, yəni bunların içərisində dində imamlığa, yəni dində nümunəvi bir kimsə olmağa, yəni başqasının onu nümunə götürəcək bir kimsə olmaq üçün yararlı olması mümkün deyil. Çünki insanın dində imamlığı, yəni nümunə götürüləcək bir şəxsiyyət olması onun birinci özü özlüyündə, haqq üzərində doğru olmasına görədir. Yəni, haqqı bilib və ona əməl etməsinə görədir. Əgər insanda həm bəsirət və həmçinin güc, qüvvət hasil olarsa, yəni birincisi bəsirət deyildi zaman insanın haqqı bilməsi və bir də o haqqı yerinə yetirməyə gücünün olması, qüvvətinin olması, onda o insan dində imam olur. Yəni, dində nümunə götürüləcək bir şəxsiyyət olur. Yəni, başqa insanlar onu nümunə götürür. Və buna çatması üçün də insan özü, özündən əvvəlki müttəqiləri də nümunə götürməlidir ki, özünü də nümunə götürsünlər. Deməli, insan müttəqilərə imam olması üçün, necə ki, Rəhmənin qullarının dualarında keçir, "Və cəalnə lil müttəqinə imamə" bizi müttəqilərə
imamet. Yani insan müttakilerin numune götürdüğü kimselerden olması için gerek birinci özü müttakileri numune götürsün, onlara okşamaya çalışsın. Ve bunun için de insanın ilme, yani müttakilerin yolunu bilmesine ihtiyacı var. Ve bildikten sonra güce, kuvvete ihtiyacı var ki, yani o bildiği ilmi hayata geçirsin. Ve sonra buyurur. فَاَخْبَرَ سُبْحَانَهُ اَنَّ بِالصَّبْرِ وَالْيَق۪ينِ نَالُ الْاِمَامَةَ فِي الدِّينِ Yani Allah Teala haber verir ki onlar sabire ve yakine göre dinde imamlığa nail oldular. وَهَاُولَيْهُمُ الَّذ۪ينَ اِسْتَثْنَاهُمُ اللّٰهُ سُبْحَانَهُ مِنْ جُمْلَةِ الْخَاسِرِينَ Yani bunlar o keslerdir ki Allah Teala'nın istisna ettiği kimselerdendir. Allah Teala ziyana uğrayanları qeydedir, zikredir ve onlardan istisna edilenler kimlerdir? Səbir ve yəqini elde edenler. Allah Teala Əsr suresinde and içir zamana. O zaman da ziyana uğrayanların ve kazanç elde edenlerin zamanıdır, vaxtıdır. O zaman içerisinde olur. Ziyan ve kazanç. Ama bundan başkaları onu elde etmeyenler, ziyana uğrayanlardan sonra Allah Teala buyurur ki vel asr, and olsun esre zamana. İnnel insane lefi husur. Her bir insan ziyan içerisindedir. Her bir insan kimliğinden aslı olmayarak. Yalnız istisna olunanlardan başka. İllellezine amenu. İman getirenler. Ve amilus salihat. Salih amel edenler. Ve tevasav bil hakkı. Hakkı tövsiye edenler. Ve tevasav bil sabri. Ve sabri tövsiye edenlerden başka. Yani burada yalnız hakkı bilip ve onun üzerinde sabirle kifayetlenmedi. Demeli bundan sonra birbirlerine de bunu tövsiye etmelidirler. Ve başkalarını buna yönetmelidirler. Eğer bu hususiyetleri elde etseler, onlar kazanç elde edir ve diğerleri ise ziyana uğrayanlardandır. فَمَعْلُومٌ اَنَّ الْمَعَاصِ وَالذُّنُوبُ تُعْمِي بَصِرَةَ الْقَلْبِ Ve belli bir meseledir ki, günahlar, asilikler kalbin gözünü kör edir. فَلَا يُدْرِكُ الْحَقَّ كَمَا يَنْبَغِي Yani hakkı lazımı şekilde derk edebilmir. Yani günah olduğu için insan günahlar içerisinde olduğu zaman hak değilse bile onu anlayabilmir. وَتَدْعُوا قُوَّتُهُ وَعَزِيمَتُهُ فَلَا يَصْبِرْ عَلَيْهِ Ve bundan sonra da onun günahlara göre onun gücü de, katiyeti de zayıflayır ve onun üzerinde sabredebilmir. Ve bu surede hemçinin bilmeli ki azametli bir azametli suredir. Esr suresi, yani Allah Teala birinci esre zamana and içir. Allah Teala bir şeye and içirse birinci onun ne kadar mühim olmasını bildirir. Hakikaten vakt insana verilen nimetler içerisinde en azametli nimetlerden sayılır. Ve bundan sonra mühim bir mesele gelir. İnnel insane lefi husur. Hakikaten her bir insan ziyan içerisindedir. Yalnız istisna olanlardan başka. İman getirenler, salih amel edenler, hakkı tövsiye edenler ve sabri tövsiye edenler. Yani başka formada desek, öğrenenler, amel edenler, davet edenler ve sabri edenler bunlardan başka. Demek insanın, demek kazanç değildiği zaman, yani dünyavi kazanç, asıl kazanç sayılmıyor. Asıl kazanç ile buradadır. Yani Allah Teala bildirir ki, başkaları ziyandır. Asıl kazanç buradadır. Demek insan ne kadar öğrenirse, sonra öğrendiğine emel ederse, sonra bilip emel ettiğine davet ederse ve sonra bunun üzerinde sabrederse kazancı buna göredir. Yani insanın kazancı bilip emel edip davet edip sabretmesi. Yani bunlardan payı ne kadar çok olarsa ve kazancdan da onun payı bir o kadar çok olur. Yani insanın elimden, əməldən, dəvətdən və bu yolların üçündə də səbir etməkdən payı nə qədər çox olarsa, qazancı da çox olur. Bunlardan payı az olarsa, qazanc az olur. Əgər bunlardan heç bir payı olmazsa, qazanc da olmur.
Ona göre əsl kazanç isteyen insan, yani bunla, bu ayaya, bu sureye dikkat yetirmeli. Əsl kazanç haqqı öyrənmək, ona əməl etmək, öyrənib əməl etdikdən sonra ona çağırmaq və sonra bu yolların üçündə də səbr etmək. Çünki elmin səbrə ehtiyacı var. Elm asanlıqla gəlmir və sonra əməl etməyin də səbrə ehtiyacı var. Çünki əməl bir gün deyil, iki gün deyil. Ölənə kimi insan əməl etməlidir. Səbr olmasa insan əməl edə bilmir. Va'budu rabbaka hatta yatiyakal yaqin. Allah Teala buyurur ki, sənə yəqin gələnə qədər Rəbbinə ibadət elə, yəni ölüm gələnə qədər. Və bir də dəvət yolunda insan səbr etməz. Dəvət edirsənsə, səbrə ehtiyacı olan işlərlə qarşılaşacaqsan, istəsən də istəməsən də. Bu mütləqdir. Çünki Loğman aleyhissalam oğluna tövsiyəsində deyir ki, ya buneyyə aqimis salatə və amur bil məruf və nəhənin münkər və sbir alə mə asabək. Ey oğlum, namazı qıl, yaxşını buyur, pistən çəkindir və başına gələnə səbr et. Yəni, insanda sual ortaya çıxır ki, yəni bu nəyə səbr etməli də? Bu adam namaz qılır, yaxşı işləri söylüyür, pis işlərdən çəkindirir. Nəyə səbr etməli? Bu onu bildirir ki, əgər sən namaz qılacaqsansa, yaxşını insanlara buyuracaqsansa, pisdən çəkindirəcəksansa, yəni müəyyən çətinliklərlə qarşılaşacaqsan, səbrə ehtiyac var. Deməli, günahlar insanın bəsirətin. Bəsirət nədir? Bir var bu gözlər, bir də var qəlbin gözlərinə bəsirət deyilir. Qəlbin gözlərini kör edir. Və bundan sonra insan haqqı olduğu kimi lazımı şəkildə dərk edə bilmir. Və bu da insandan yəqinin getməsidir. Çünki dində imamlıq səbirlə və yəqinlə olur. Və günahlar gələrsə, və günahlar bir-birinin ardınca çoxalarsa, onda insanın qəlbini kör edir, yəni qəlb gözünü, bəsirətini kör edir və bundan sonra insan haqqı dərk edə bilmir o lazımı şəkildə, düzgün şəkildə. Və bu da insandan yəqinin getməsidir. Və eyni zamanda günahlar insanı gücdən salır, zəiflədir. Onun hətta niyyətini, qətiyyətini, əzimkarlığını sındırır və səbr edə bilmir əməllər üzərində. Ona görə günahların üzərində, bax, günahların zərərlərindən, günahların üzərində həm yəqin gedir, elm gedir, bəsirət gedir və eyni zamanda səbir gedir. Hansı ki, bunun ikisi ilə insan dində imamlığı əldə edirdi. Yəni, nümunəvi kimsələrdən ola bilərdi, artıq günahlar onun nümunəvi kimsələrdən olmasına mani olur. Və sonra buyurur. Bəl qad yetəvaradu aləl qalbi həttə yənəkisə idrakuhu kəmə yənəkisu seyruhu. Fəyudrikul batilə haqqan vəl haqqa batilə. Bəzən artıq qəlbə gələn o günahlar səbəbiylə tam əksinə çevrilir onun dərk etməsi. Necə ki, onun gedişatı çevrildiyi kimi, yəni günahlara düşdüyü kimi, qəlb də tərsinə çevrilir. Və bundan sonra artıq batili haqq görür. Tam tərsinə. Haqqı isə batil görür. Vəl-məruf münkara vəl-münkara məruf. Yaxşını pis görür və pisi isə yaxşı görür. Fəyəntəkisu fi seyrihi və yərcu an səfəri iləllahi və dəril-əxirə ilə səfərihi ilə müstəqarri nüfusil mubtilə əlləti radiyyət bil həyati dünya və tməənnət bihə və qafələt anilləh və əyəti. Və bundan sonra artıq geri çevrilir və Allaha tərəf ahirətə tərəf getdiyi yolundan çevrilərək artıq səfərini dəyişir. O batilə uyan, o nəfslərin yerləşdiyi tərəfə yönəlir. Hansı ki, o nəfslər dünya həyatı ilə razı qalıb, onunla arxayınlaşıb, Allahdan, Allahın ayətlərindən qafil qalıb və Allahla görüşmək üçün hazırlaşmır. Yəni, onların yerinə o yönəli və yaxud da onların halına düşür. Deməli, günahların zərərləri yəni bununla kifayətlənmir. Yəni, sadəcə o zəifliklə və bu, həm insanın gücü zəifləyir, eyni zamanda da bəsirəti. Və bundan sonra insanın günahlarda davam etməsi artıq onun yolunu dəyişdirir, haqq yolunu. Və insan düz istiqamətdə getdiyi zaman çevrilərə artıq düz yola arxasını çevirir.
ve haktan üz çevirir ve hakka taraf başını kaldırmır. Ve bu da oldukça büyük bir musibettir. Yani günahların zararlarıdır. Çünkü şeytan insanı tedricen adım adım yani onu geri döndürür. Yani insanın doğru yolda olduktan sonra geri dönmesine sebep, tepesi aşağı çevrilmesine sebep onun ettiği günahlardır. Necə ki Allah Teala Nisa suresinde buyurur ki Vallahu arkesahum bima kasabu. Onlar ettiklerine göre, kazandığı günahlara göre Allah Teala onları tepesi aşağı çevirmiştir. Yani onlar hidayete geldikten sonra o kadar günahları terk edip düz yolda gittikten sonra o evvelki günahlarına kayıtmasına sebep onların sehlenkarlığı ve nefslerine karşı, dünyaya karşı vuruşmamaları olmuştur. Ve sonra buyurur ki وَلَوْ لَمْ يَكُنْ فِي عُقُوبَةِ الذُّنُوبِ اِلَّا هَذِهِ وَحْدَهَا لَكَانَتْ دَعِيَةً اِلَى تَرْكِيهَا. İbn-i Kayyim Rahimullah buyurur ki yani günahların zararları çoktu. O zararlarından bu, yalnız bu zararı olsaydı, yani insanın bu hala düşmesi, insanın o günahları terk etmesi için bu zarar, bu bir zarar kifayet ederdi diyor. Yani bundan da önce İbn-i Kayyim Rahimullah ne kadar yani günahların zararlarını getirir. Dünyada ve ahirette ele bir şer yoktur ki şer onun sebebi günahlar olmasın. Ve ona göre burada deyik bu zararı bilmek insanın günahları terk etmesi için kifayettir. Yani günahlar demeli burada esas bu fəsildə keçən nədir? Günahların zərərlərindən günahlar insanın bəsirətini kör edir və yaxud zəiflədir və bundan sonra onu gücdən salır. Gücünü zəiflədir. Və sonra yenə davam edərək buyurur. Və hədə kəmə ənnə ta'atə tunəvvirul qalbə və təcluhu və təsquluh. Necə ki ibadət, itaət insanın qəlbini nurlandırır və qəlbini pasından təmizləyir və tutəbbitu hətta yasira kəlmiratil məcluvə fi cəlaiha və safaiha fəyəmtəli nura və həmçinin qəlbə güc verir, səbat verir, nəhayət o güzgü kimi, o təmizlənmiş o güzgü kimi olur və qəlb nurla dolur fə idə dənə şeytanu minhu əsabəhu min nuri. Artıq qəlbə elə bir nur gəlir ki şeytan ona yaxınlaşdığı zaman onun nurundan şeytana toxunur. Mə yusibu mustariqə səm'i minə şuhbi və əthəvaqib. Necə ki o göydə axan ulduzlar görürsünüz. Ha, axan ulduzlar. O axan ulduzlar o şeytanı vurmaq üçündür. Yəni ulduzların hikməti var. Onlardan biri də rucumən li şeyatın. Allah Teala Quranda buyurur. Yəni şeytanları vurmaq üçündür. Necə ki o ulduzlar, meteorlar şeytanları vurduğu kimi insanın qəlbində olan o güclü nur da şeytanı vurur. Fəşşeytanu yafraqu min hədəl qalbi əşəddə min faraqi zibi minəl əsəd. De şeytan de belə qəlb sahibindən qorxur necə ki canavar aslandan qorxduğu kimi. Çox maraqlı bir şey gətirir. Deyir ki, hətta innə sahibəhu ləyəsra'u şeytanə fəyəxirru sariya. De belə bir qəlb sahibi şeytanı vurur. Şeytanı bayıldır. Şeytan deyir, çökərək bayılır. Feştemi aleyhi şeyatin. Ve diğer şeytanlar o bayılan şeytanın etrafına toplaşırlar. Feyakulu ba'duhum li ba'din ma şe'nuhu. Toplaşıblar bu artı özünden gidip. Ve deyirler ki buna ne olup? Feyukalu asabehu insi. Ve deyirler ki buna insan tokunup. Biz dedik buna insana cin tokunup. Onlar ile buna insan tokunup. Ve bihi nazratun minel ins. Buna dir insan gözü deyip. أَفَيَسْتَوِ هَذَا الْقَلْبُ وَقَلْبٌ مُظْلِمَةٌ أَرْجَاؤُهُ مُخْتَلِفَةٌ أَهْوَاهُ قَدْ اتَّخَذَهُ الشَّيْطَانُ وَطَنَهُ وَأَعَدَّهُ مَسْكَنًا. Böyle bir kalp sahibiyle, yani kalbi zulmet içerisinde, o zulmet kalbin her tarafına çökmüş bir kalp sahibi onunla aynı olabilir mi? Artık o kalbi şeytan öz meskenine, öz vatanına çevirmiştir. اِذَا تَصَبَّحَ بِطَلْعَتِهِ حَيَّاهُ وَقَالَ فَدَيْتُ مِنْ مَنْ قَرِينَ فِلَا يُفْلِحُ فِي دُنْيَا وَلَا فِي اُخْرَى. Ve artık yani sabahladığı zaman da onu salamlayır. Ve artık onun en yakın yani yoldaşı olur.
Demek İbn-i Qayyim rahimehullah günahların yani zərərlərini gətirərkən, xüsusən də qəlbə olan zərərlərindən, deməli insanın bəsirətini kör edir, gücdən salır. Deyir, baxın necə də fərq vardır. Yəni bir var qəlb kör olan günahlar səbəbi ilə kör olan qəlb, bir də var itaət nuru ilə nurlanan qəlb. Allaha yaxınlaşması ilə. Çünki itaət insanın qəlbinə nur verir. Qəlbi təmizləyir, o pasından təmizləyir və qəlbi gücləndirir. Amma günahlar isə görün qəlbi nə hala salır. Amma itaətlər isə qəlbə bu cür fayda verir. Həm güc, həm nur. Və buna görə də sən misal olaraq Peyğəmbər sallallahu aleyhi və səlləmin sözünü, namaz haqqında olan sözünü, hədisini fikirləş. Və bir gün Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, Mən hafəza aleyhə kənət ləhu nuran. Kimdir namazı qoruyarsa, namaz onun üçün bir nur olar. Və burhanən onun üçün bir dəlil olar. Və necətən yovməl qiyamə, qiyamət günü onun üçün bir qurtuluş olar. Və mən ləm yuhafiz aleyhə və kim namazı qorumazsa, ləm yəkun ləhu nuran. Namaz onun üçün bir nur olmaz. Namazı gecikdirir, vaxtında qılmır. Belə olarsa namaz nur olmaz. Onun üçün bir dəlil olmaz. Və lə necətən yovməl qiyamə və qiyamət günü onun üçün bir nicat qurtuluş olmaz. Ümumiyyətlə, tək namaz yox, digər ibadətlər, itaətlər də insan üçün bir nurdur. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm namaza çıxarkən, namaza gedərkən oxuduğu dua var idi. Allahümme cəl fi qalbi nura, Allahüm mənin qəlbimə nur qoy. Və fi səm'i nura, mənim qulağımı da nurlu et. Və fi basarı nura, mənim üçün gözümü və digər orqanları üçün Rəbbindən nur istəyir. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm namaza yönəlir, namaz nurdur və ora getdiyi zamanda Rəbbindən orqanları üçün də nur istəyir. Ona görə münasib olan bir duadır. Allah Teala'dan qəlbinə və digər orqanlarına nurun gəlməsini istəyir. Deməli, itaət insanın qəlbinə nur gətirir və onun gücünü artırır və günahlar isə qəlbi sökür, dağıdır, zəiflədir və bəsirətini silir, yəni kör edir. Necə də fərq vardır bu cür nurlu qəlblə zülmət içərisində olan qəlb arasında. Yəni, birinci qəlbə şeytan yol tapmır. Şeytan belə bir qəlbdən qorxur, ondan qaçır. Çünki elə bir Allah-u Teala o qəlbə güc, qüvvət, iman və zikir qüvvəti, Allaha sığınma qüvvəti qoymuşdur. Amma digərindən isə artıq o qəlbi şeytan öz məskəninə, yaşayış yerinə çevirmişdir və orada yuva qoymuşdur və orada yumurtluyur və orada cücələrini çıxardır. Fəyusbihu qalbu məvəli şeyatın. Artıq deyə elə bir qəlb şeytanların sığınacaq və yerləşəcək yeri olur. Allah Teala buyurur, Və mən yaşu ən zikri rəhməni nüqayyid ləhu şeytanən fəhvə ləhu qarin. Və sonra buyurur ki, Allah Teala Zuhruf surəsi 36-39-cu ayələrdə belə buyurur, Kim rəhmənin zikrindən uzaq gəzərsə, biz şeytanı ona urcaq edər. Fəhvə ləhu qarin, şeytan onun yaxın dostu olar. Yoldaşı olar və innəhum lə yasuddunəhum anis səbil. Yəni, şeytanlar o insanı doğru yoldan saptırar və yəhsəbunə ənəhum muhtədun. Onlar isə özlərinin doğru yolda olduğunu sanarlar. Hətta idə cəənə qalə yə ləytə beyni və beynəkə bu'dəl məşriqeyni fəbi'səl qarin. Nəhayət onlar qiyamət günü bizim yanımıza gəldikləri zaman deyəcəkdir ki, kəş ki mənimlə sənin aranda iki məşriqin, Məşriqlə məğribin arası qədər məsafə olardı. Təbii səl qarin, necə də pis yoldaşdır. Allah Teala buyurur ki, وَلَنْ يَنْفَعَكُمُ الْيَوْمَ اِذْ ظَلَمْتُمْ أَنَّكُمْ فِي الْعَذَابِ مُشْتَرِكُونَ Və bugün sizin əzabda müştərək olmağınızın sizə heç bir faydası yoxdur. Yəni, dünyada insana faydası olur, başqasının onun əzabında ona şərik olması və eyni xəstəlikdə olması və ya digər müsibətlərin olması insana fayda versə, amma ahirətdə fayda vermir. Demək, Əfəəxbərə Subhanə ənə mən əşiyə ən zikrihi və huvə kitabuhu ləzi ənzələ alə rəsuli. Yəni, Allah-u Teala xəbər verir, kimdir Qurandan, zikrindən uzaq gəzər. Zikir deyildiyi zaman Peyğəmbərinə sallallahu aleyhi və sələm nazil edilən Qurandır. Ondan üz çevirərsə, kör olarsa, həm
bəsirəti, onu başa düşməkdən və tədəbbürdən, Allahın muradını bilməkdən, qayyada lehu lehu şeytana, Allah Teala şeytanı ona calıyar, urca edər. Nəyə görə? Qurandan üz çevirdiyinə görə bir cəza olaraq. Fəhuvə qarinuhu ləzi lə yufəriqu fil iqamətə vələ fil məsir. Onu elə bir yoldaşı olar ki, evdə olarkən də, səfərdə olarkən ondan ayrılmaz. Və məvləhu əşiruhu ləzi huvə bi'səl məvlə və bi'səl əşir. Və onun yaxını olar, necə də pis yoldaş, necə də bir yaxındır. Hətta alimlərdən biri deyir ki, yəni ola bilsin ki, bu ayə, bu Zuxruf Sürət 36-cı ayə, yəni Quranda ən təhlükəli ayələrdəndir. Və mən yaşu an zikri rəhmən, kim rəhmənin zikrindən uzaq gəzərsə, biz şeytanı ona urca edərik. Yəni şeytan onun yaxın dostu olar. Ona görə Quran, insanın Qurana yönəlməsi onun salamatçılığıdır, zəlalətdən. Amma Qurandan uzaq düşməsi, Quranı oxumaması, onu tədəbbür etməməsi, Quranın hidayəti ilə hidayətlənməməsi onun belə azmasına və şeytanın da ona yaxın düşməsinə səbəbdir. Allah Teala buyurur ki, "İnne hadzal Qur'ana yahdi lilləti hiya aqvam." Yəni bu Quran doğru olana yönəldir insanı. Və mən ettəbə əhudəyə fələ yadil və lə yaşqa, kim mənim yoluma tabi olarsa o insan azmaz və bədbəxt olmaz. Və mən əğrada ən zikri fə innə ləhu məişətən dankə, kim mənim zikrimdən uzaq olarsa, yəni Qurandan onun güzaranı, yaşayışı, sıxıntı içərisində olar. Ona görə Quran sahibi üçün, yəni onu oxuyan üçün, əməl edən üçün bir əminlikdir. Və buna görə müsəlmanın Qurana yaxın olmasına ehtiyacı vardır. Onunla maraqlanmasına, oxuması və gündəlik Qurandan özü üçün pay ayırmasına, az da olsa, yarım cüz, bir cüz və yaxud daha artıq və sonra onun mənalarını düşünməsi və sonra əməl etməkdə nəfsinə qarşı vuruşması, nəfsinə qarşı vuruşur, orada olanlara əməl etməyə çalışır. Əgər belə olarsa, Quranla maraqlanarsa, o artıq azmaqdan, çevrilməkdən, təpəs aşağı çevrilməkdən əmin olar və şeytandan da qurtular. Və həmçinin Allah Teala Müminun surəsində buyurur: "Qad kanat ayatu tutla aleykum." Yəni mənim ayətlərim sizə oxunurdu. "Fəkuntum ala aqabikum tankisun." Yəni siz, yəni arxa çevirirdiniz. "Müstəkbirinə bihi samiran tahcurun." Yəni təkəbbürcəsinə yəni onu tərk edirdiniz. Əfələm yeddəbbarul qavl, məgər onlar sözü dinləməzlərmi, tədəbbür etməzlərmi? Söz deyildiyi zaman, yəni Qur'anı. Əgər onlar Qur'anı dinləsəydilər, tədəbbür etsəydilər, düşünsəydilər, onlar çevrilməkdən, azmaqdan salamat qalardılar. Və ona görə insan Qur'anı dinləməli, Qur'anı dinləməsi, tədəbbür etməsi onun azmaqdan salamat saxlayır. Və onun nicat tapmasına, Allahın izni ilə şeytandan da qorunmasına səbəbdir. Əgər üz döndərərsə, o kör olar. Və mən yaşu an zikri rəhmən, kim rəhmənin zikrindən uzaq gəzərsə, yəni Allah Teala şeytanı ona urca edər. Nüqayyid ləhu şeytan, fəhvə ləhu qarın. Və şeytan da onun yaxın yoldaşı, yaxın dostu olar. Və bu da nəyə görədir? Şeytanın ona yaxın dostu olması Allahın kitabından üz döndərməsinə görədir. Deməli, burada böyük faydalar vardır. Birincisi, ümumi olaraq Allaha zikr etmək və xüsusi olaraq da insanın Quranı oxuması möhkəm bir qaladır. Möhkəm bir qorunmadır. Kim üçün? Qul üçün, insan üçün. Allahın izni ilə onu şeytani racimdən qoruyur. Deməli, burada gəlir ki, şeytan bir cəza olaraq Allahın kitabından üz döndərdiyi üçün ona urcaq olur, onun yaxın yoldaşı olur, ondan ayrılmır. Hər bir halında, səfərdə olanda da, evdə olanda da, girəndə də, çıxanda da, miniyə minəndə də, yemək yiyəndə və digər işlərində. Necə ki, İsra surəsində də buna yəni dəlil vardır. Və ona görə elm əhli buyurur ki, bu ayədə keçir, "İnnə ibadi," Allah Teala buyurur ki, "mənim qullarımın üzərində sənin hökmranlığın yoxdur." Yəni kim ki Allahı zikr edir və ən böyük zikir də insanın Quranla maraqlanmasıdır. Quranla maraqlanarsa, yəni Allahı davamlı şəkildə zikr edərsə, yəni şeytan ona musallat ola bilməz. Ona hakim ola bilməz. Yəni, mənim qullarımın üzərində sənin hökmranlığın yoxdur.
buyurur Allah Teala. Sonra yine İbn Kayyim rahimehullah buyurur. Thumma akhbara subhan enne şeytan yasuddu qarinehu ve valiyyu an sabilihi musil ileyhi ve ila cennet. Demek onun yakını olan o şeytan o insanı cennete aparan yoldan saptırır. Ve yahsabu hada dal el mastur ennehu ala tariqin huda. Ama bu azmış insan ele hesap ediyor ki özü doğru yoldadır. Hatta ila ca'a el qarina yawm el qiyame. Nihayet bu iki yoldaş, insan ve bu cin, kıyamet günü geldikleri zaman onlardan biri öbürsüne diyecek ki ya leyte beyni ve beynike bu'del meşriqeyni febisel qarin. Keşke benimle senin aranda meşrikle mağribin arası kadar mesafe ola, uzak olardın. Nece de pis yoldaştır. Yani sen dünyada beni azdırdın doğru yoldan. Doğru yol bana geldikten sonra. Haktan azdırdın. Beni helak ettin. Sen bugün nece de pis yoldaşsan. ولما كان المصاب اذا شارك غيره في مصيبه حصل له بالتاسي نوع تخفيف وتسليه. Yani ümmetle insan herhangi bir musibete düşer olduğu zaman başka birisi ona şerik olarsa, yani bilende ki mesela komşuda veyahut da başka bir yerde de ona üz veren musibetten eynisi veyahut da daha büyüğü var, insan teselli tapır. İnsan elbette ki birine rahatlanır. Ama Allah Teala haber verir ki o ayede وَلَنْ يَنْفَعَكُمُ الْيَوْمُ اِذْ ظَلَمْتُوا اَنَّكُمْ فِي الْعَذَابِ مُشْتَرَكٌ. Ama sizin diye azabda müşterek olmağınızın size bir faydası olmayacaktır. وَاَنَّ الْقَنِ لَا يَجُرْ رَاحَةً وَلَا اَدْنَا فَرَحْ بِعَذَابِ. Yani bilende ki mesela bu yoldaşı da orada azap çekir. Özde azap çekir. Yoldaşının azap çekmesini görende ona hiçbir sevinç vermeyecektir. Bakmayarak ki dünyada insana fayda verir. İnsan teselli tapır. Hatta Hanser radıyallahu anha der ki: "Velau la kesretul bakin havli ala ihvanim la qataltu nefsi." Eğer benim etrafımda kardeşleri için çoklu sayıda ağlayan insanlar olmasaydı ben özümü öldürerdim. Demek hakikaten dünyada belədir. Mesela insan bir hastalığa düşer olur ama ona gelip deyiləndə ki mesela falan komşu da senin kimi xəstə və yaxud onun xəstəliyi senin xəstəliyindən də şiddətlidir, insan bir rahatlıq tapır. Yani tek onda olanda müsibet insan həqiqət dəhşətli olan biləndə ki müsibet sahibi tək, yani müsibətə düşər olan tək o deyil. Orada da var, burada da var. Her tərəf bütün demək olar ki elə bir ev yoxdur ki müsibet olmasın. Amma qiyamət günü olmayacaqdır. Yani insan qiyamət günü biləndə ki o da odda yanır, ona rahatlıq gəlməyəcəkdir. وَلَنْ يَنْفَعَكُمْ Allah Teala buyurur ki وَلَنْ يَنْفَعَكُمُ الْيَوْمَ اِذْ ظَلَمْتُمْ اَنَّكُمْ فِي الْعَذَابِ مُشْتَرِكُونَ. Sizin azabda şerik olmağını bilmeyiniz size faydası olmayacaktır. Ve ona göre insan bunları bildikten sonra gerek dikkatli olsun ve kimse o pis yoldaşları özüne yani yoldaş tutmasın. Çünkü kıyametin azabı yani oldukça yani şiddetlidir. Demek İbn-i Qayyim rahimehullah yine devam edir ve bundan sonra diğer günahların zararlarını getirecek. Hakikaten bu çok yani faydalı bir kitabdır. Yani insanın günahlardan çekinmesi için ve böyle hırdalanası olsa yüzden artık yani günahların insana olan pis akıbetin zararlarını getirir. Ve inşallah suallara geçirik. Sual verilir ki Leylatul Beraat belə bir müqəddəs gecə var mı? Deməli bu Beraat gecəsi haqqında gələn dəlillər hamısı zəifdir. Deməli bilmək lazımdır ki Şaban ayının inşallah bu gecə 15-ci gecədir. Sabah 15-ci günüdür Şaban ayının. Deməli bu Beraat gecəsi və bu gecədə xüsusi olaraq müəyyən ibadətlərin olması, müəyyən əməllərin edilməsi hamısı zəifdir. Sadəcə bir dənə hədis var bu hədislərin içərisində. Hətta onu da zəif görənlər var. İnşallah ki, o səhihdir. Bu hədisdə gəlir ki, Şaban ayının orta gecəsi olduğu zaman Allah-u Teala yaratdıqlarına baxar və onlardan hər birini bağışlayar, müşrik olandan və küslü olandan başqa.
Ve bu hadis. Ona göre insan bir tane çalışmalıdır ki şirke varsa şirke göre tövbe etsin. Ve bir de özüyle arasında küslü olanlar varsa hususen de yakınlarından, kohumlardan yani onlarla barışmaya çalışsın ki yani Allah Teala'nın mağfiretini kazanmak için. Yani bir bu ama o ki kaldı bu beraat gecesi bu gecede 100 rekat namaz kılınması falan kadar zikirler hamısı kondarmadır. Yani sahih bir şey yoktur. Yani sahih olan bir tane bu hadisti. Ve bu hadiste deyir ki Allah Teala bu gece herkesi bağışlayır. Allah'a şerik koşandan ve küslü olandan başka. Demeli ne kaldı yerde? Yani bunu itirmek, şirkten uzak olmak, tövbe etmek. Hem zahiri şirklere hem dahili gizlinde olan şirklere riya var ve ucub var. Yani o da gizli şirke aitti. Yani insan ettiği ameller özünden görmesi, Allah'ın ona olan yardımını unutması bu da şirkti. Yani bundan da eğer bu varsa bundan tövbe etmesi ve hemçinin küslük varsa onu da aradan kaldırmaya çalışmasıdır. Sual verilir ki oruç tutarken belgami yok tüpürceğe udmak orucu pozur mu? Hey, pozmur. Sual verilir ki işe namazının sünnesini saxlayıb gecə bitirdən qabaq qılmaq olar mı? Yani namazların sünnələri o namazın vaxtı çıxmazdan əvvəl qılınmalıdır. Və daha yaxın olan odur ki işe namazının vaxtı da gece yarısına qədərdir. Yani gece yarısına qədər gerek işe namazı da onun sünnəsi də qılınsın. Çünkü Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur ki vaktu salatil eşya ile nisfü leyl avsat gecenin işe namazının vakti gecenin orta yarısına kadardır. Sual verilir ki, ana ölen evladı üçün səbretsə, müsibete ve Allah'dan əcr umsa, evlad da anası ölende səbredib əcr uma bilər mi Allah'dan? Elbette. Yani her bir musibette gerek insan hem səbretmeli ve o musibetin savabını Allah'dan gözləməlidir. İmanen ve ihtisaben deyilir. Hem iman getirmeli, yani Allah Teala'nın vədinə və eyni zamanda da savabı Allah'tan ummalıdır. İbn-i Hüseyin Rahimallah deyir ki, yani çox vaxt müsəlmanlar səbr edirlər. Amma ihtisabı unudurlar. İhtisabı unudurlar. İhtisab nədir? Yəni onun səbri Allah üçün etməsi və Allah'tan savab gözləyir. Yəni bilməsi ki, sadəcə bu qəlb əməlidir. Yəni qəlbindən keçirməsi ki, yəni bu işə görə savabı var, Allah'tan savab gözləyir. Əgər bunu qəlbindən keçirərsə, iki qat savab olur. Amma bunu keçirməsə, ancaq bir savab əldə edir, səbrin savabını. Deməli, həm səbr etməli və ihtisab etməlidir. Sual verilir ki, bir müsəlman koronadan xəstəxanada dünyasını dəyişir, onu qusul üçün yaxınlarına vermirlər. Əgər xəstəxanada da bunu etmirlərsə, o vəziyyətdə bastırılırsa, bunun ölüyə ziyanı var mı? Yəni, insan bacardığını etməli, yaxınları, əgər yumurlarsa, yəni çalışmalıdır, özləri yusunlar. Yox, əgər mümkün olmasa, yox. Yəni, bir zərəri yoxdur. Ramazan ayının neçəsidir? Ramazan, nə vaxt, yəni demək istəyir, Ramazan nə vaxt başlar? Ramazan bu aydan sonra başlayır. Şaban ayı bitəndən sonra, deməli bu 15-ci gecədir. Yəni ya 29-dan ya da 30-dan olur. Axırda bilinəcək inşallah. Tək namaz qılan birinə sonradan kimsə qoşulsa nə edilməlidir? Cəmaat namazı kimi səsli qılınmalıdır mı? Bəli, əgər səsli namazdırsa, səsli qılınmalıdır. Yox, əgər səssiz namazı sadəcə təkbirlər səsli gətirilməlidir.
Sual verilir ki, bir hədis həm zəif, həm də həsən olarsa, ona əməl olunur və ümumiyyətlə zəif hədisə əməl olunur. Əgər zəifdirsə, hədis həsən deyilsə, əməl olunmur. Ümumiyyətlə, həsən hədis də özlüyündə zəif hədisdən həsən dərəcəsində qalxıb. Əgər həsən dərəcəsində qalxmayıbsa, yəni onu qaldıran başqa bir hədislər yoxdursa, onda əməl olunmur. Yəni, həsən nədir? Həsən liğeyri var, bir də həsən lidət. Həsən liğeyri elə bir ki, bir neçə zəif hədisin birləşməsindən olur. Və xüsusən, əgər zəiflik güclü olmazsa, isnadda olan zəiflik, onda ayağa qalxa bilir. Yox, əgər güclü olarsa, ayağa qalxmır, yəni həsən dərəcəsində qalxmır. Məsələn, ravilərdən biri hafizə zəifdir, hafizəsi zəifdir. Görün, məsələn, hədis elmində nə qədər, yəni incəliklər var, diqqət yetirilir. Deməli, məsələn, 5 nəfər varsa, filankəsdən, o da filankəsdən, Peyğəmbər s.ə.v. belə buyurur. Əgər onlardan biri, başqa dini, namaz, hər şey yerindədir. Sadəcə, hafizə zəifdirsə, hədis zəif sayılır. Amma başqa bir yol gəlir, o da 5 nəfərdir orada, amma bunun təbəqəsində bu yox, başqa bir adamdır. O da həmçinin hafizə zəifdir. Hafizə zəifdir. Bu da özlüyündə zəif hədis sayılır. Amma eyni hədis, eyni mənalı hədis olduğuna görə bu hədis həsən dərəcəsinə qalxır. Çünki bu tək olsaydı, bunun unutma ehtimalı var idi. Artıq iki nəfər fərqli insanlar eyni şey deyirsə, deməli, unutma ehtimalı aradan qalxır. Deməli, bu da yüngül zəifliyi sayılır da. Yəni, bir də var, məsələn, isnadda yalancı olarsa, kəzzəb olarsa və yaxud yalanla ittiham olunan onda qalxmır. Yəni, bir o, məsələn, adi insanlarda xəstəlik yüngül olanda bir-birinə söykənərək qalxa bilirlər. Amma bir də var, 10 dənə xəstə olsa, onu da iflic, onun qalxması yəni, mümkün deyil. Yəni, hədis elmində də belədir. Yəni, var qalxa bilən zəiflik, bir də var, onun qalxması mümkün deyildir. Sual verilir ki, hədis var ki, insan çimdiyi yerinə cəsər salan qəbr əzabı görür. Yəni, bu hamam tuvalet birlikdə olsa necə? Yoxsa çimən halda bu işi görməyə aiddir. Yəni, orada qəbr əzabına aiddir ki, insan yəni, ayaq yoluna çıxanda nəcasətin üstünə sıçramasından qorunmur. Yəni, paltarına, üstünə, buna aiddir. Gərək insan yəni, diqqətli olsun, üstünə nəcasət atılmasın. Qur'an-ı Kerimi telefondan qari səsli oxuyur və biz də onunla birlikdə səsli oxuduqda günah etmiş oluruq mu? Əgər yəni öyrənmək üçün oxunulursa, yox, problem deyil. Dünən bugün oruç tutmamışam, sabah oruç tuta bilərəm mi? Yəni artıq tutulmayıbsa, bugün tutsaydın tuta bilərdin. Amma tutmamışsansa... Elə bil ki, bəzilərin dediyi kimi Şaban ayının 15-ini xüsusləşdirmək kimi çıxır, ona o baxımdan tərk olunmalı. Cəmaat namazında imamın səsli oxuduqlarını təkrarlamaq vacibdirmi? Təkbirlər, İxlas, Fatihə. Yox, surələr təkrar olunmur, amma təkbirlər sən də deyirsən, sən də təkbirlər gətirirsən, amma Fatihədir, İxlasdır və bunları təkrar etməyə ehtiyac yoxdur. Və üçüncü, dördüncü rükətlərdə isə sən özün oxuyursan, səssiz olduğu üçün o özün oxuyursan. Sual verilir ki, bir bacı birinci qrup şəkərdir, oruç tuta bilmir o evdə. Qızına hər gün iftar süfrəsi hazırlasa o kəffarə sayılır mı? Yəni, oruç, yəni xəstələr fərqlidir. Elə xəstələr, şəkər xəstəlikləri var ki, tuta bilir. Ona görə yoxlamalıdır. Tuta bilirsə, tutmalıdır. Hətta görmüşəm ki, insanlar var, iynə vurur. Şəkər xəstəsidir. Belə halda oruç tutublar. Belə halda oruçlanlar olub. Yəni, o gücü çatmasa, onda tutmur, kəffara verməlidir.
öz evine yox, başqasına, başqa kasıba verməlidir. Sual verilir ki, bu ərəfələrdə cahillərin Novruz bayramına bişirdiyi yeməklərdən, şirniyyatlardan yemək müsəlman üçün icazəlidirmi? Xeyr, icazəlidir. Əksinə, yəni bu rədd olunmalı, qəbul olunmamalı, inkar olunmalıdır. 4 rükət sünnə bir təşəhhüdlə necə qılınır? İkinci rükətdən sonra ət-təhiyyət oxuyurukmu? Yəni zöhrün sünnələrində yox. Ət-təhiyyət oxunmur, bir təşəhhüdlə, bir salamla qılınır. Amma bir dənə əsrin ön sünnətində, əvvəlki sünnətin 4 rükət qılanda, onda 2 təşəhhüd oxunur, bir salamla qılınır. Bir əsrdə gəlib, amma digər işadan sonra kim Qədir gecəsindəki savabı əldə etmək istəyirsə, onda da bir təşəhhüdlə, bir salamladı və həmçinin zöhrün sünnətləri də bir təşəhhüdlə, bir salamla qılınır. İnsan nafilə oruclarını gizli saxlasa savabı çoxdur, yaxud onu kiməsə bildirdikdə, yəni oruç tutdum, tutmuşam dedikdə. Əlbəttə gizli, nafilələr ümumi qayda olaraq gizli saxlanmasının savabı daha çoxdur. Amma belə soruşularsa, yəni deyə bilər, soruşularsa insanın mən orucluyam deməsində də yəni bir qəbahət yoxdur. Bununla kifayətlənir. Allah Teala işləyib yaxşısına tabi olanlardan etsin. Və sallallahu aleyhi ve sellem Muhammed və alə əlihi və sahbihi və sellem.